Salam, xoş gördük, ay uşaqlar. Biz yurdumuzu gəzə-gəzə gəlib çıxdıq Xaçmaz şəhərinə. Və bugün bizə verilən bu qısa müddətdən istifadə edib çalışacağıq ki, Xaçmazda yaşayan dostlarla sizi tanış eləyək. Xaçmazın gözəllikləri ilə də eyni zamanda sizi tanış eləyək. Biz 9 saylı məktəbə gedirik, dostlarımız bizi orada gözləyir. İnanın ki, uşaqlar, bugün çox maraqlı olacaq, həddən artıq maraqlı olacaq. Bizi izləyin ki, siz də bu əyləncəni görə biləsiniz. Getdik. Salam dostlar. Salam. Hoş gördük. Salam. Ay, nə gözəl uşaqlar toplaşıb buraya. Hə, necəsiz? Yaxşıyım. Yaxşısız. Hə, hani, gəlin əvvəlcə uşaqlar tanış olaq. Hə? Bəli. Bəyanət. İsmira. Zərnişan. Pərvanə. Afiq. Əmrullah. Aygün. Hə, Aygün. Necəsən? Yaxşı. Faiq müəllim, siz bizim məktəbimizə xoş gəlmişsiniz. Siz bu məktəbdə oxuyursunuz? Bəli. Necə oxuyursunuz uşaqlar? Yaxşı. Bax, düz deyin ha, mən müəllimlərinizdən soruşacağam. Yaxşı uşaqlar. Deyin görüm, ay uşaqlar verişinə baxırsınız yoxsa yox? Bəyəndim. Bax, bunu bəyəndim. Nə deyirsiniz, məni burada qarşılamaq fikrindəsiniz yoxsa ki, keçək içəri? Getdi onda. Əziz məktəbim, is olmaz baharım, səndə gül açdım, çox şirin arzularım. Nə gözəl məktəbiniz var, doğrudan da çox işıqlı, geniş dəhliz. Yaxşı, elə burada qalaq, parlarlıq qanşıq. Hara gedək? Yuxarı. Yuxarıda nə var ki? Siniflər. Siz məni sinif otağına aparmaq istəyirsiniz. Bəli! Onda düşdük qabağa, getdi uşaqlar. Mən hər yay gözəlirəm, qayızım gəlməzim. Düşsəm də uzaq hər... Nə gözəl sinif otağınız var uşaqlar. Əyləşin, əyləşin və biz sizinlə... Söhbətimizə başlayaq. Siz yəni ki, Azərbaycanı gəzmək istəyirsinizsə, birinci xəritədə şəhərlərimizi, bölgələrimizi tanıyın. Sonra ürəyiniz istəyən yerlərə qismət olar, gedib gəzərsiniz. Yəqin ki, hər birinizin arzunuz var, gəzmək istəyirsiniz, Azərbaycanı görmək istəyirsiniz. Amma uşaqlar, inanın ki, siz ay uşaqlar verişinə hər həftə baxsanız, mütləq Azərbaycanın bir bölgəsini görəcəksiniz və oradakı dostlarınızla tanış olacaqsınız. Onların oxuduqları məktəblə, onların maraqları ilə tanış olacaqsınız. Bugün də biz sizin məktəbdəyik, Xaçmazdayıq və istəyirik ki, Xaçmazı sizin ayaqlarınızla gəzək, gözlərinizlə görək. Amma bizim sizinlə bir oyunumuz olacaq. Bu oyun ondan ibarətdir ki, siz uşaqlar, Xaçmazın görməli yerlərini marşrutla bizə göstərəcəksiniz və getdiyiniz yerlərin hər birində sizə bir sual veriləcək. O suala düzgün cavab versəz, hədiyəniz olacaq və həmin hədiyələri siz çalışıb bu mücrüyə toplayacaqsınız və sizin biliyiniz, istedadınız, dünya görüşünüz sayəsində qazanılan hədiyələr Azərbaycanın digər bölgəsindəki uşaqlara aparılacaq, onlara hədiyə veriləcək. Bu sizin bacarığınızdan çox asılıdır. Ona görə də uşaqlar, bugün çox əylənəcəyik və həm də çox maraqlı olacaq. Mən inanıram ki, siz bugün bu mücrümüzü hədiyə ilə doldura biləcəksiniz. Nə deyirsiniz? Marşruta çıxa bilərik? Tam hazırsınız? Hə, onda irəli uşaqlar, getdi. Hə,
dostlar, uşaqlar öz yollarına, marşrutuna davam edirlər. Mən sizinlə bir də verilişin sonunda görüşəcəyəm və bu mücrüdə uşaqlarımızın da hədiyyəsi var. Onlar bu hədiyyəni qazanmaq üçün öz şəhərlərini bizə göstərəcək və verdiyimiz suallara cavab verəcəklər. Ay uşaqlar, ay uşaqlar, ara gedirsiniz, xəritə almışsınız bəyəm, xəritə məndədir, bunlar gedirlər. Uşaqlar, bura gəlin, bura gəlin, xəritəsiz ara gedirsiniz? Gözlüyün, qoyun, hamı gəlsin, tələsməyin, tələsməyin, tələsməyin. Sən. Siz uşaqlar, bütün komandaların rəhbəri olur da, biz 4 nəfər komandanın rəhbərlərini seçirik. Adın? Elvin, Afiq, Aygün, Nuray. Nuray. Deməli, Nuray, Aygün, Elvin və Afiq uşaqlar sizin dəstənin rəhbərləridir. Onlar onların deməli köməyi ilə, göstərişi ilə siz bu xəritədə olan yerləri tapacaqsınız. Oradakı suallara cavab verəcəksiniz. Beləliklə mən xəritəni dostlara təhvil verirəm. Buyurun dostlar, xəritə ilə tanış olun. Uşaqlar, getdik, bax gedir. Görək dostlarımız suallara düzgün cavab tapıb, mücrümüzü hədiyə ilə doldura biləcəklər, yoxsa yox. Bizi maraqla izləyin, hər şey irəlidə olur. Hə, deyəsən, biz onlardan qabaq gəlib çatmışıq. Sualımız məndədir, onlar orada yeri tapana qədər Koroğlu'nun heykəlinin ətrafına sualı gizlədirik. Və hədiyə qaldı maşında, hədiyə qaldı maşında. Hədiyələri kitab olacaq. Bu hansı kitabdır, sonra sizə deyəcək. Amma hələlik sualı tez orada gizlətmək lazımdır. Ardınca. Biz Çənlibeldəyik. Xəritəmizdə Çənlibel göstərilib və Koroğlu'nun heykəli. Yaxşı, gəlin sualı. Sualı. Gizlədək. Harada gizlədək? Baxaq görüm. Uşaqların əli çatan yer olmalıdır. Sualı. Bəlkə sualı bu dəvənin çiynində bir yerə qoyaq. Sualımız buradadır. Hədiyəmiz bu kitab olacaq, əgər suala düzgün cavab versələr dostlarımız, bu kitabı qazanacaqlar. Mən bunu verirəm bizim dəyərli operatorumuza, buyur, sualı düzgün tapan uşağa kitabı hədiyə eləyərsən, Salih, yaxşı? Okey, getdik. Yeah.
Hə dostlar, biz Xaçmazı gəzə-gəzə dostlarımızdan qabaq gəlib çıxdıq Xaçmazın belə bir səfalı meşəsinə. Bax, burada da dostlarımıza sualımız olacaq. Onlar tapmalıdırlar ki, yaxşısı budur, bu hələlik qalsın. Bizi izləyin, biləcəksiniz ki, növbəti sualımız nədən ibarətdir. Hələlik isə biz bu şəkilləri ağacın budaqlarından asmalıyıq. Getdik. Bu ağaca asılacaq şəkillərimiz və bacardıqca hündür budaqlardan asmaq lazımdır. Yaman yoruldum. Artıq şəkillərimiz asılıb. O şəkillərdə quşların şəkilləri var, quşların rəsimləridir. Və uşaqlar tapmalıdırlar ki, o quşlardan hansıları köçəri quşlardır, hansılarsa qışlayan, qalıb, qışı qalıb qışlayan quşlardır. Baxa görüm uşaqlar bu sualın cavabından öhdəsindən gələcəklər, yoxsa yox. Mən isə gizlənirəm. Şəkilləri asılıb. Onları yığın. Köçəri quşları qışlayan quşlardan ayırın. Dostlar, gəlin biraz da planetimizin zərif məxluqlarından danışaq. Bilirsiniz uşaqlar, quşların yer kürəsində 9800-dən artıq növü yaşayır. Adətən quşlar uçmaq qabiliyyətləri ilə seçilsələr də, pinqvin, dəvə quşu və s. kimi uça bilməyən quşlar da mövcuddur. Quşlar bir sıra xüsusiyyətlərinə görə də bir-birlərindən fərqlənirlər. Onlar qanadların havanın keçirməməsi sayəsində uça bilirlər. Ona görə də onların uça bilməsi üçün qanadlarındakı tüklərin sıx olması çox vacibdir. Siz heç quşların qanadlarındakı tüklərin, lələklərin rənginə diqqətlə baxmısınız? Hər şey elə bil rəssam fırçası ilə rənglənib. Naxışlar çox incə, zəngin rəng müxtəlifliyi ilə olduqca diqqət çəkəndir. Uşaqlar, bilirsinizmi? Ən qədim quş 150 milyon il bundan əvvəl yaşamış Archaeopteryx hesab edilir. Onun ölçüləri qarğanın ölçülərinə yaxın olub. Bilirsinizmi dostlar, dəvə quşunun yumurtasının tam bişməsi üçün nə az, nə çox, düz 2 saat qaynatmaq lazımdır. Uşaqlar, dünyada ən kiçik yumurta kalibra quşuna, ən böyük yumurta isə dəvə quşuna məxsusdur.
Deyilənlərə görə indi nəsli kəsilmiş Madagaskar fil quşu 27 funt ağırlığında yumurta qoyurmuş. Dostlar, bilirsinizmi quşlar nə üçün V hərfi şəklində uçurlar? Sən demə, quş sürüləri bu şəkildə uçarkən enerjiyə qənaət edirlərmiş. Bu uçuş şəkli ilə uçarkən onlar həm də tam önlərini və bir-birlərini yaxşı görə bilirlər. Və onlar uçarkən itmədən bir yerdə qanat çalırlar. Uşaqlar, bir çox quşlar, məsələn, dəvə quşlar, ördəklər və qağaylar yumurtadan çıxan kimi hərəkət eləyirlər. Bəzi oxuyan quşlarda isə yumurtadan çıxan balaların bir müddət qayğıya ehtiyacı olur. Quşların bədən temperaturu insanın bədən temperaturundan 7-8 dərəcə çox olur. Quşlar nəfəs aldığı havanın 4-dən 3 hissəsini bədənlərini soyutmaq üçün sərf eləyirlər. Çünki onlar tərləyə bilmirlər. Sakit halda quşların ürəyi dəqiqədə 400 dəfə, uçan zamanı isə uşaqlar dəqiqədə 1000 dəfə döyünür. Yeni Zelandiyanın kivi quşu dünyada qanadı olmayan yeganə quşdur. Uşaqlar, göyərçinlərsə saatda 100 mil sürətlə uçmağa qadirdilər. Şahinlər və cüllütlər saatda 200 mil sürət ala bilirlər. Hə dostlar, quşlar haqqında hələlik bu qədər. İndi də gəlin baxaq görək, dostlarımız tapşırığın öhdəsindən gəldilər ya yox. Hə uşaqlar, biz marşrutumuza əsasən elə burada olmalıydı, Xaçmaz yol dəmir yol stansiyasında və uşaqlar bilirsiniz də bu stansiya Xaçmazda ilk olaraq tikilən stansiyadır və dostlarımız yəqin ki xəritə ilə bura gələcəklər. Mən istəyirəm ki növbəti sualımızı burada bir yerə qoyum, gizləyim. Dostlarımız gəlib bunu tapsalar, bu suala mütləq cavab axtaracaqlar, onu yəqin bilirəm. Sizsə bizdən ayrılmışsınız, ona görə ki, növbəti sualımız da çox maraqlı olacaq. Zərfimizi içində sual olan zərfimizi gizlətdik. Qaldı, sualı düzgün tapsalar ona veriləcək hədiyyəmiz. Bu, Raffaella Cavagnolinin Spartak əsəridir, nağılıdır, hekayəsidir. Dostlarımız bunu oxumağa çox maraqlıdırlar. Salih, kitab səndə. Oktyabr dövlət müstəqillik günüdür. Bəs o birisi, biri də var axı. Mən tapdım. 9 noyabr dövlət bayraq günü. Urra! Bəs hədiyyəmiz?
oxuyaq. Gəlin uşaqlar oxuyaq. Amma vaxtımız yoxdur. Nə maraqlıdır. Vaxtımız azdır, gəlin gedək. Hadi. Necə keçdi? Rəvan! Dostlar, deyin görüm, səyahətiniz necə keçdi? Yaxşı! Suallara kim çox cavab verirdi, kim tapırdı sualları? Mən, mən bəzi uşaqlar. Çətin deyil idi? Deyil! Deyin görə, şəhərimizi gəzə bildik, haralarda olduq, haranı gəzdik? Kəndi belədə olduq. Sonra hara getdik? Vağzal. Vağzal. Dəmir yol vağzalına. Meşəyə. Kəndi belədə meşəyə getdik. Hə, nə gözəl. Uşaqlar, sözün düzü, mən və bizə baxan dostlarımız çox sevindilər ki, hamı kameraya baxsın. Dostlarımız çox sevindilər ki, Xaçmazda sizin kimi bizim bilikli, savadlı uşaqlarımız var. Və biz inanırıq ki, siz hər gün çoxlu-çoxlu oxuyacaqsınız. Çünki insan nə qədər bilikli olsa, baxın, bugün biz kitab hədiyyələr qazandıq, amma daha çox nailiyyətlər də qazana bilərik, uğurlara imza ata bilərik. Çünki oxumaq hər birimizə çox lazımdır. Baxaq, görüm siz bu hansı kitabları qazandınız. Şahzadə və... Uşaqlar, bu kitabları biz Ay Uşaqlar verilişinin gələn dəfə hansı bölgədə çəkəcəyik. Orada sizin dostlarınıza hədiyə eləyəcək və deyəcək ki, bu kitablar sizə Xaçmaz uşaqlarına hədiyədir. Amma mənim sizə də hədiyəm var axı. Sizcə, mən sizə nə hədiyə gətirmişəm? Kitab! Bəli, doğru deyirsiniz. Kitab ən gözəl hədiyədir. Çalışın bir-birinizə kitab hədiyə eləyin. Çünki kitaba alışmaq lazımdır. Kitabları oxuya-oxuya, kitabı sevəcəksiniz və həmişə çalışın ki, yanınızda dostunuz, ən yaxşı, yaxın dostunuz kitablar olsun. Söz verirsiniz uşaqlar, kitab oxuyun. Aferin dostlar, onda bunları saxlayın, mən sizin hədiyələrinizi verim. Siz 3 kitab göndərirsiniz, 3 kitab əldə eləmişsiniz və təbii ki, bu mücrüdə sizə 3 kitab çıxacaq. Yox, mən kitabları sizin kapitanınıza verəcəyim. Kapitan sizə kitabları paylayacaq və siz bir-bir o kitabları oxuyacaqsınız. Diqqət. Jülveri, 20 le sualtı ilə, yox, kitab kapitana gelir, kapitan kitabı sizə vaxtdaşını verəcək, oxuyacaqsınız. Yenə də Jülverinin Sirli Ada kitabı və Aleksandr Belayevin Professor Doyle'in başı. Buyurun, və hədiyə kitablarınızı verin. Bu kitablar sənsiz dostlar, bizim növbəti gedəcəyimiz rayonda. Bölgədə uşaqlara hədiyə olunacaq Xaçmaz uşaqlarına. Diqqətlə izləyin, baxın ki, görəsiniz biz bu hara gedirik və bu kitabları kimlərə hədiyə eləyəcəyik. İndi isə mən sizinlə sağollaşıram.